hörmətli Yasəmən Qaraqoyunlu alim bacımız üsyan edir. Yasəmən Qaraqoyunlu. Səhiyyə sistemi və təşkilatlanması, xalqa tibbi xidmətin təşkil edilməsi tam bir işgəncə sistemi. İnsana qəst, insan dəyərinin heçə sayılması, insanı əzmə mexanizmi. Elmin təşkilatlanması, elmi tədqiqatın qarşısına tikilmiş Rus-Sovet bürokratiyası, köhnə Rus zehniyyəti, insana qəst sistemi, əzmə mexanizmi, işgəncə sistemi, təhsilin idarə olunması da o cür. Məhkəmə hüquq sistemi, insana qəst sistemi, insanı əzmə sistemi. Bu ölkədə yaşamaq işgəncə çəkməkdir. Əvvəllə düşünürdüm ki, nə olursa olsun, bu ölkədə qalıb bu ölkədəki bütün bu pislikləri təmizləyə bilərik. Mübarizə aparsaq, normal bir hüquq sistemi qura bilərik. İnsanı, vətəndaşı yüksəldən ləyaqətli sistem, ləyaqətli ölkə qura bilərik. Azadlıqlar ölkəsi, bərabərlik ölkəsi, ədalət ölkəsi, hüquq ölkəsi, imkanlar ölkəsi qura bilərdik. Bacarmadıq. Bizim 60-70-ci nəsillər heç oldu getdi. Bu əxlaqsız sistemin əlbəttə bir parçası olmadım, ola bilməzdim. Lakin o qədər əzildim, o qədər əzdilər ki, artıq bu ölkədə yaşamağın bir işgəncə olduğu qənaətinə gəlmişəm. Əvvəllər elə bilirdim ki, bu ölkə, bu dövlət mənimdir. İndi başa düşürəm ki, yox, burada mənim heç nəyim yoxdur. Nə dövlətim var imiş, nə vətənim. Hər şeyimizi əlimizdən almışlar, çalmışlar. Bu işgəncə sistemindən qaçıb qurtulmaq gərəkdir. Biz heç nəyi dəyişə bilmədik, bacarmadıq. Bizi bir-bir sındırdılar, əzdilər, yendilər bizi, yenildik. Vətən belə olmur, vallah belə olmur. Vətən, dövlət hamını bağrına basar nağıllarına daha inanmıram mən. Bu əxlaqsız sistem İlham Əliyevin Mehribanın sistemidir. Bu sistem onlara çalışır. Onları uzaldır. Axı haraya qədər? Nə vaxta kimi? Niyə? Azərbaycanın diplomlu ziyalıları 30 il Heydər Əliyevi idoluna mətiyyə oxudu. İndi onun yanına Mirzəlal Paşayev də qoşublar. Axı bu mehriban Azərbaycan tarixində nə ilə qalacaq ki? Xalqı soyub talayan korrupsiya mərkəzi olan Heydər Əliyev fondu ilə mi? Yoxsa Bravo mərkətlər sistemi ilə mi? Hansı fikrin sahibidir? Hansı yeniliklər, yaxşılıqlar gətirdi ölkəyə? Nə ilə işdi? Nə yaxşılaşdı? Ramiz Mehdiyev getdi, Mehriban gəldi, nə dəyişdi ki? İdarə etmə prinsipi, metodu dəyişmədi axı. Bir ara ölkədə saxta məmur tənqidi propagandası başladıldı. Bu prosesdə iştirak edən dostlarıma dəfələrlə söylədim ki, məmur bu sistemin vitçiyidir. Məmuru deyil, sistemi tənqid edin. Sistem qüsurludur. Sistem rədd olub getməlidir. Dövlət boğru sistemdən azad edilməlidir. Məmur tənqidi ilə ölkədə inanın heç nə dəyişmədi. Sadəcə olaraq narazı, qəzəbli xalqın könlünü aldılar, qəzəbini soyutdular. İnanın, ölkədə heç nə dəyişmədi. Hansı dövlət idarəsində geçsəniz görəcəksiniz ki, müdür, direktor Rusiyanın adamıdır. Direktorun mavini İranın. Bunlar birləşib, hər yerdə milli düşüncəli insanları sözün həqiqi mənasında ovlayırlar. Ya bu sistemin yalakası, xidmətçisi olacaqsan, ya əleyhdarı. Başqa yol yoxdur. Başqa yol qoymadılar. Mən belə bir sistem qurmazdım. Belə sistemin qurbanı da olmaq istəməzdim. Lənət olsun hər şeyə.
Başınıza dəysin islahat yalanlarınız. Bu ölkəni, bu milləti, bu dövləti amansızlıqla sındıraraq, əzərək öz əxlaqınıza necə uyğunlaşdıra bildiniz? Bunu necə bazardınız? Heyrət edirəm. Artıq Azərbaycan yoxdur. Türk milləti yoxdur. Artıq rüşvətə, pula tapınan Heydər Əliyev xalqı yaranmışdır. Heydər Əliyev xalqına, zehniyyətinə, idoluna, bütünə, heykəlinə tapınan xalqa çalışmağa dəyməz. Bu əxlaqsız sistemin, təbliğat sisteminə, mediasına təslim olmuş xalq nə gündədir? Ac, yalavac, sındırılmış qul, kölə. Kölə. Düzü, mən Yasəmən xanımın bu yazısını ürək ağrısı ilə oxudum və çox narahat oldum. Mən istəyirəm, siz də xalq olaraq alim, millət üçün şam kimi əriyən Yasəmən xanımın bu yazısındakı o üsyan var, üsyandan da çox bir sinə var orada. Xalqdan bir umacaq var, xalqdan bir inciklik var. İstəyirəm, hər biriniz onu duyasınız, eşidəsiniz. 2003-cü il parlament prezident seçkilərində, oktyabr ediyasında, hadisələrində bilirsiniz, xalqa divan tutuldu və bir çox siyasətçilər həbs olundu. Bəlkə də gənclik bilmir, yeni nəsil bilmir, bəlkə də o vaxtı nəsilində çoxu bilmir ki, nə baş verdi ki, birdən-birə o 2003-cü ildə, 2003-cü ilə qədər 2 gündən bir hər həftə bir kütələrdə miting təşkil edənlər, xalq ayağa qaldıranlar, mübarizə aparanlar, eynəndə birdən-birə 2003-cü il hadisələrindən sonra həbsxanadan çıxandan daha çox dəqiq sonra vəziyyət dəyişdi. Onlar əvvəlki adam olmadılar. Bunun səbəbini bilirsiniz, yoxsa yox? Çox xarşıyım, bunun səbəbini kim bilir, yazsın bura. Nə baş verdi ki, 2003-cü ildə oktyabr hadisələrindəki vəhşi dərsindəki o vilayət heyvazı əlini tapansa loturaq edirdə meydanda. Adamları döydülər, alçaqları asındırdılar. İqbal Nökərzadə o PKK dörü də dedi ki, mən hamını sataram. Yadda yarıda onun məşhur bir sözü var, ki mən bir dəqiqə sataram hamını, niyə satmıram ki? Yaza gəlir mi? Dedi, mən hamını qurban verirəm. Həmin o hadisələrin nəticəsində İqbala nəsə eləmişdilər. İqbal ona görə o sözləri deyirdi. İşgəncə ilə seçim qarşısında qoy. Kimi seçməliydim sizcə? Məni qadın ailə üzümlə təhdid edir ki, həbs edəcəyik. Kimi deysəniz, qurban verərəm. Kimi deysəniz, qurban verərəm. Kimi deysəniz, qurban verərəm. Başa düşdüyüz, bu yaramazın da siyasətə yanaşması belədir. Deyim, məni xanımımla təhdid edirlər. Kim desəl qurban verirəm, deyil, kimlərinsə xanım yoxdur. Adamın ağlı düşüncəsi bu qədərdir. Adamı bu gün də mənim xalqıma, artıq adam ifşa olunub da, bu adamın kimliyi çıxıb ortalığa. Bu PKK dörüdür bu, bu tərtdə cinayətkarları şəridi olan müdafiə eləyib, düzdür mü? Adamı hələ də hansısa televiziyalar, jurnalistlər zoruna, nəyinsə müqabilində Azərbaycan xalqına sırıyırlar ya zoruna. Sonra deyil, aa, niyə belə oldu? Aa, niyə bizi tutdular? Bəs beləni sonra özün oturduğun bu dağı kəsirsən, sonra deyilsin, aa, mənə yıxıldım. Bu adam əzizən vətənlər, həmin o 2003-cü il oktyabr hadisələrində bu fikir gələnlərdən biridir. Xahiş edirəm, hamı yazsın ki, nə baş verdi o vaxtı? Mümkün olan şeylərdir, amma başqa bir şey baş verdi. Mən istəyirəm, siz xalq olaraq bunu biləsiniz. Və Yasəmən Qaraqoyununun 20 ildən sonra həmin fikrə gəlib düşməsi ürəyimizi ağrıtmaya bilməz. Azacıq vicdanlı qəlb olan adam mütləq düşünməlidir bu barədə ki, xalqını bu qədər sevən bir alim, xanım, ana, həyat yoldaşı,
niye birdenbire böyle pesimist bir ehvalda yazı yazsın və bu xalqa görə dəyməz desin. Bu xalqa görə dəyməz sözünü düz 20 il bundan qabaq 2003-cü il oktyabr hadisələrində həbs olunan siyasi dərslər dedi. Onlar həbsdən çıxandan sonra jurnalist Rauf Arifoğlu da Sərdar Cəlal hamısı bu xalqa görə dəyməz deyə mövqelərini dəyişdilər. Keçdilər dırnaq arası konstruktiv müxalifətə. Niyə bilirsiniz? Çünki onlar xalqdan, səndən dəstək görmədilər. Ən azı həbsdə olarkən özlərinin həbsxanadakı ağır həyat şəraitinə və sahibsiz qalmış ailələrinə Azərbaycan xalqından yardım görmədilər. Və dedilər ki, bu xalqa görə dəyməz. Bu dəhşətli bir şeydir. Tez-tez məni də bu xalqa görə dəyməz deyə mübarizədən yayındırmaq üçün təlqin edənlər var. Nəyəsə məni də təlqin eləməyə çalışırlar. Dəyərmi, dəyərmi bu adamlara görə? Dostlar, mən buradan Yasəmən xanımı salamlayıram və ümid edirəm ki, o bizi izləyir. Buradan bir qardaşı kimi bilirəm ki, kifayət qədər səviyyəli adamdır, alim adamdır. Bəlkə heç mənim bu sözlərim ona ehtiyacı da yoxdur, amma Yasəmən xanımı bəhanə edib sizlərə bu məsələ ilə bağlı öz fikirlərimi çatdırmaq istəyirəm. Baxmayaraq ki, mən bu 5 il müddətində müəyyən zaman kəsimlərində, müəyyən fasilələrlə bu ideyanı tez-tez təkrarlayıram ki, gənc siyasətçilər, bu işlə məşğul olanlar bu şeyi nəzərə alsınlar, bilsinlər. Siyasətlə məşğul olan kimsəni xalq dəvət eləməyib. Öncə istəyirəm, ona mı bilsin? Bugünə qədər dünya siyasətində elə bir siyasətçi olmayıb ki, iddia eləsin ki, məni xalq çağırdı, mən gəldim. Yeganə bu xalqa düşmənçi yerə adam Heydər Əliyev bu sözü deyib ki, siz çağırmısınız gəlmişəm, mən sizə vəd eləmirəm. Baxın, dünya tarixində yeganə adam Heydər Əliyevdir ki, xalqı elə bir günə saldı ki, Moskvanın əliyinə, Moskvanın agentlərinin əliyinə. Xalq məcbur qaldı, getdi, onun ayağın yaradı. Qurban kəsdi qabağında, canım qurban, həyatım qurban, Allah ömrümü vasitənə versin deyə yalvardı milləti. O da dedi ki, sən məni çağırmısan, mən gəlməmişəm, özüm gəlməmişəm. Ona görə də heç də vəd eləmirəm. Və başda söküb dağıtmağa ailəliksə. Amma normal vəziyyətdə mən də daxil olmaqla heç bir siyasətçini xalq dəvət eləmir. Biz özümüz, insan olaraq, siyasətçilər hərə bir motivlə, hərə bir niyyətlə, məqsədlə siyasətə qoşulur. Rəhmətlik mənim bir dayım vardı, Mir Əşrəf. Allah zəmülə nəzər rəhmət eləsin. Bir gün oturmuşduq belə, baxırdıq televizorda Heydər Əliyevin çıxışına. Rəhməti belə baxdı, birdən dayım qayıtdı ki, yağlı bir söz işlətdi onun ünvanına. Dedi, baba, mən dedi, səhər səhər evdən çıxanda Zeynəbə çörək gətmək, Zeynəb dayıcağımın adı idi, Allah rəhmət eləsin. O da dünyası. Dedi ki, mən Zeynəbə çörək gətmək üçün çıxıram. Baba, bu tarixə düşmək üçün özüm belə yırtır. Dostlar, mən şəxsən beləsə bilirəm ki, düşünmürəm mən tarixdə qalacaqam, xalq mənim qədrim ilə deyil, qətiyyən. Mən şəxsən siyasət ona görə bu formada müdaxilə elədim, xalq qoşuldum ki, bir an həyatın elə bir vaxt oldu ki, mən başa düşdüm ki, məndən savaqsız qabiliyyəsi gədələr mənə ağalıq edirlər, məni idarə edilməyə çalışırlar. Və mənim malımı uğurlu, mən incidirlər. Məndən bərabər qohumumu, qardaşımı, ətrafımı, qonşularımı, xalqımı incidirlər. İstər-istəməz özümə suabiliyəcək, niyə mən olmayım, başa düşmədim. Bu adamların qabiliyyəti olmaya. Bu adam küsur şaq, uğur olur, alçaq olur. Mən incisin, mən də kişi, mən eləməməliyəm bunu. Mən açıq deyirəm sizə, mən o niyyətlə bu işə qoşuldum ki, mən səndən bunu yaxşı edirəm. Mən səndən təmiz insanam, mən səndən ləyəqatda damam, mən səndən çox sevirəm xalqımı, bu millət çox sevirəm.
dövlətçilik haqqında mənim düşüncələrim səninkindən daha güclüdür, zəngindir. Perspektivi mən görə bilirəm, səndən yaxşı görürəm. Ona görə də mən idarə eləməliyəm səni. Sən məni idarə edə bilməzsən, sənin o qabiliyyətin yoxdur. Bu o şəxsi içimdə olan o ambisiyalarım ki var, o məni gətirdi bu hərəkata, bu siyasətə. Yox, get, buna bacarmadılar, o adamla bacarmadılar. Kömək elədim puluyla, sərvət, hər tərəfli mən əl tutdum bunlara. Savadım vardı, bildiklərimi dedim, hüquqşünas kimi. Təşkilatçılıq nəsə imkanım vardı, onu elədim. Pul, maddi baxımda imkanım onu elədim. Nəticəni gördüm ki, yox, yarışmadılar. Onda qərar verdim ki, yox, mən özüm gəlməliyəm. Mən özüm bu xalqı çağırmalıyam mübarizəyə, mən özüm bu xalqı təşkilatlandırmalıyam. Bunlar bunu bacarmadılar. Söhbət, vəzifəyə gəlməkdən getmir, ha. Bu vəziyyəti dəyişdirək, Azərbaycan xalq yığışsın, özünə ləyəqətli bir adam seçsin. Söhbət məndən getmir, qətiyyən. Xahiş edirəm, hamı bu düzgün başa düşsün. Mən özüm hesab edirəm ki, bir Azərbaycan vətəndaşı kimi xalqımın tarixində ən azı deyək ki, yaxşı adran qalıb, rəhmət qazanmaq üçün mən əlimdən gələni elədim. Vəziyyətin dəyişməsində bir azacıq rol aldım. Qoy xalqını yesin, Hüseyin Qulunu özünə prezident seçsin. İnsan kimi yaşasın. Bizim şəxsən orada bir vəzifədə olmamıza ehtiyac yoxdur ki, mən əgər vəzifə həris olsaydım, mən vəzifə düşün olsaydım, dostlar, bunu elə vaxtında eləyərdim də. Yəni, ən azı Əfəz Elçi bəyin vaxtında bilirsiniz ki, bu barədə dəfələrlə deyilibdir. Mən əgər doğrudan da vəzifə düşün olsaydım, bu marağına gəlmiş olsaydım siyasətə, vaxtında mənə təklif olunan vəzifələri qəbul edərdim. Dərdə, Pənah bəyin özü dəfələrlə burada etiraf edir, mənə baş prokuror mavidir, mənə göbrük nazı təklif olunur, demişəm, mənlik deyil. Və Qurban Məmmədov da həqiqətən belə bir fikir, mənim tərəfim. Belə bir təklif olunub, Qurban Məmmədli də bununla razılaşmayıb. Qurban bəyə Gömrük Komitəsinin sədri vəzifəsi təklif olunub. Mən təklif eləmişəm. Prezidentin adından təbii mənim belə bir səlahiyyətim yoxdur. Qurban bəyə rədd edib. Razı olmayıb bəni, razı olmayıb. Eşitiz dostlar, mənə baş prokurorun birinci müavini, sonra baş prokuror, sonra Gömrük Naziri. Sonra Gömrük Nazirinin İqtisadi Xarici Əlaqələr Nazirini birləşdirib dedi, verim, dedim, yox. Nə demək istəyirəm, mən vəzifə hakimət üçün bunu eləmirəm. Mənim qarşımda konkret məqsədim var. Xalqımı bu bəladan xilas eləməliyəm. Sizlə bir yerdə əldə verməliyik. Bu milləti bu bəladan xilas eləməliyik. Ona görə də keçmişə arabi göstərirəm ki, baxın, uzur əxlaqına, o gültəkinlərin, Əli Kərimdən o tərbiyyət davranışları var, o hərəkətinə ona böhtanat, buna böhtanat nəsib edə olmalıdır. Son 5 ildə də mənim düşünmələr üstümə ki, agent, agent deyə hər gün danışırlar, orada burada təbqat aparırlar. Biz başımızı sarıb, öz işimizi görürük. Nəticədən olacaq Allah bilər. Dostlar, deməli, bugün mən sizə mən nə demək istəyirdim Yasəmən xanıma? Yəni, Yasəmən xanıma demək ehtiyac yox da, bəhanə edib, sadəcə sizə demək istəyirəm. 2003-cü ildə həbs olunandan sonra o xalqdan nəsə uman adamlar ki, var adı, umacaqlarını görmədilər, küstülər güya, bu xalqa görə dəyməz deyə mövqələrini dəyişdilər, tamamilə mən bunu yanlış hesab edirəm və çox böyük günah hesab edirəm xalq qarşısında ki, onlar bu yolu getdilər. Bu yola düşmək istəyənlər, bu yolu getmək istəyənlərin də nəzərinə çatdırıram, durun, Allah aman, eşqin, durun, yanlış yoldasınız. Siyasətə belə yanaşmaq olmaz. Xalq heç kəsi dəvət eləmir və xalqın da heç kəsin qarşısında öhdəliyi yoxdur. Amma və lakin bu xalqı nə vaxt kim o şeylərə hazırladı ki, xalq başa düşsün ki, onun uğrunda mübarizə aparıb həbs olunan adamın özünə və ailəsinə yardım eləmək lazımdır. Bunu bu xalqa nə vaxt öyrətdilər ki? 2003-cü ilə qədər bir dənə baxın da keçmiş tarixi. Bir baxın görün, o 2003-cü ildə həbs olunan adamlar oldu ha, prezident seçkilərində. İsa Qəmbər cəmatı allatdı, cəmatı güdaza verdi, çıxdı meydana, yada-yada o vaxt İsa Qəmbərin məşhur bir sözü vardı ki, siz gəlin, nə bilim, qələbiyə, mən siz qələbiyə aparacaqam. Cəmat gəldi qələbə meydanına, amma İsa Qəmbər cəmatı apardı həbsxanaya,
şey İlham Əliyev apardı hakimiyyətə. Müsavat Partiyasının Başkanı Səqəndərin prezidentliyə namizədliyini dəstəkləyən bizim Azərbaycan bloku sentyabrın 7-sində Qələbə meydanında ilk möhtəşəm mitingini keçirdi. Heydər Əliyevin 10 illik hakimiyyəti dövründə Bakı küçələri hələ belə bir əzəmətli insan axınının şahidi olmamışdı. Qələbəyə kimi siz gəlin, sizi qələbəyə mən aparacağım deyə müsavat başqanını dəstəkləmək üçün 100 minə yaxın soydaşımız həmin gün qələbə meydanına gəlmişdi. Eşitiniz də dostlar, qələbə meydanına qədər siz gəlin, sizi qələbəyə mən aparacağım deyəniz Səqəmbər, neynədi? Xalq çıxdı küçələrə, səs verdi. Səqəmbər səsin müdafiə eləmək üçün, öz hüququ müdafiə eləmək üçün xalqa müraciət eləmədi. İndi bugün bəyənmədiyimiz, yeri tükcə təhqir elədiyimiz, alçaltdığımız Mir Şahin fürsət idi. Getir durdu qabağında, anisə canlı efir gedə-gedə. Dedi ki, İsa Qəmbər, canlı efirdəsən, işarə verdi ona. Dedi, canlı efirdəsən, xalqa sözün. Əli ilə belə tələdi ki, mənim arzı sözüm yoxdur, gör, şirli küsub anisdə. Bu qaydada siyasətlə necə ki məşğul oluruq, nəticəs olmayacaq, dostlar. Deməli, Yasəmən xanım, bu xalq gözəl xalqdır. Xalq körpə uşaq kimidir. Dəfələrim onu demişik. Ona hansı dil öyrətsən, o dildə danışacaq. Hansı tərbiyəni versən, özünə aparacaq. Bu xalqı siz və biz ziyalılar 50 ildir vermişik heydərizmin caynağına. Yasəmən xanım, sənin ixtiyarın yoxdur, sizin ixtiyarınız yoxdur ki, bu günləri bu xalqdan inciyib, ondan imtinə eləyib ki, buranı tərk eləmək lazım deyə. Bu xalqa görə dəyməz deyəz. Yox, yox, yox. Bu xalqa görə dəyər. Həbs olunmaq dəyər, ölmək, hər şey dəyər. Hər şeyə dəyər. Biz bu xalqa görə varıq. Bu xalqın indiki hala düşməsinin də günahkarı bizik. Biz ziyalılar, Azərbaycan ziyalısı. Azərbaycan ziyalısını müxtəlif üsullarla, metodlarla heydərizm sındırdı, məhv elədi, parçadı, dağıtdı. Biz bunun qarşılığını görə bilmədik. Ziyalı olaraq topardana bilmədik. Gəlin əl-ələyə topardanaq. Mən 5 ildir buna çağırıram sizi. Gəlin əl-ələyə verə toparlanaq. Yasəmən xanım, mən sizi çağırdım bizim efirlərə dəfələrlə. Siz hansı efirlərdən boy verdiniz? Biraz gəlin səmim olaq. Mən sizi dəvət elədim bizim efirlərə. Vaxtım yoxdur dediniz, amma hansı efirlərdən başladı danışmağa? Axı, məqsəd yönlü iş aparmaq lazımdır. Məqsəd yönlü hərəkət eləmək lazımdır. Xalqın yazığı nə günahı var ki? Bir dəfə demişəm, mən təsadüfən mənim əlimə bir Zori Balayan deyəsəm bir əsər düşmüşdü. Ya erməni hansısa bir yazısının. Deməli, orada belə bir səhnə, mən bunu demişəm dəfələrlə efirdən. Təkrarlıq görə üzr istəyirəm, fayda bilirəm deyə bunu təkrarlayıram. Çox vacib də mövzularımız var bugün. Deməli, Duduxuyan adlı bir ziyalı, düdük sözündən də Duduxuyan, o vaxt Konstantinopol adlanan İstanbuldan duru gəlir bu ağır tərəfə, ermənilərin yaşadığı yerlərə, Türkiyənin ərazisində, Van ətrafı deyəsən yerlərə gəlir. Orada qərbin, xristiyan aləminin tapşırığı ilə çalışırlar ki, erməni əhalisini üsyana qaldırsınlar, türklər arxadan vursunlar. Həmişə bilirsiniz də, ermənilər satqın xalq kimi istifadə olunub onun əlində. Gəlir, deməli, bir kəndə düşür qonaq, bir adamın evində, kirədə düşür, başlayır, əşyaları yığır ora, gedir kətlədə gəzir, o işləri aparır, güya təşkilatlanma işini aparır. Bir gün, iki gün, beş gün, deyir, burada iş qurur, gedəndə o birisində, bura dağılır, gedir bura. Belə alınmır, nəsə, işləri alınmır. Bir gün, donquldana, belə də yazır şey, müəllif, donquldana, əşyaların yığır ki, çıxa qayda gedə. Bu ev yəhəsi görür ki, bu adam çox belə narazıdır,
cəmaat haqqında pis ifadələr işte, ya bu xalqı yox, dəyməz, bu xalq boyundur, eşşək, nədir? Deyə durduq sən, nə olub belə səbəb, sən nə baş verib ki, niyə narazısan? Deyir, əşək, heç bir şey, mən o vaxt gəlmişdim ki, bura bu cəmaatı təşkilatlandıraq, yığaq bir yerə, neynəyək ki, üsyana qalxaq, türklərlə müharibə başlayaq. Amma xeyri yoxdur, deyir, bu kətdə düzəldirəm özəyi, gedim o biri kəndə işləyirəm ki, orada dağılıb. Qayıdıram ora, görürəm ki, oradakı dağılıb. Nə qədər əlləşdim, xeyri olmadı. Onda o dağ kəndində yaşayan o sabahsı erməni kəndlisinin gözəl bir sözü olur o düdük sənə. Deyir, ay duduqsan, siz Konstantinopol ziyalıları bugünə qədər bu xalqa, bu sabahsı cahil erməniyə, bu dağlarda yaşayanlara nə vermişdiniz ki, nə əhmişdiniz ki, onların beyninə, əxlaqına, dünya görüşünə, ki, indi də ala bilmirsiniz, biçə bilmirsiniz. Nə? Durun gəlmişsən, nə sənədə? Bu millət dedi, 100 illərdir bu qaydada cahil bəzədə yaşayır. Mağarada deyə bu. Sən dünən gəlmişsən. Sən dünən gəldin, istəyirin, nəticə olsun. Deyə duduqsiyon belə baxdı, baxdı, gördü ki, ev sahibi doğru deyir, Yasemin xanım. Yol çantasını qoydu yerə, başladı işin davam elətdirməyə və müəyyən müddətdən sonra erməniləri ayağa qaldıra bildi. Biz neynəmişik ki, bu günə qədər? Bir tədə başlayırıq, Yasemin xanım. Siz elə bilirsiniz ki, elə hərdən birdən bir yazı yazmaqla, nə bilim, nə iləsə xalqı təşkilatlanmə olar. Bu milləti 50 il vermişik heydərizmin caynağına, məhv edib bir millətin mənəviyyatını, dünya görüşünü. Alo, Rusiyada müzəh var. Alo.